Sualımız belədir ki, sizcə Azərbaycanda ən varlı məmur kimdir? Deməsəm yaxşı olar. Bilirsiniz ümumiyyətlə. Yox, onun konkret elə bir siyahısı yoxdur yəni. Deyə bilmərik konkret hansı bir məmur, yəni açıq yemək çətindir. Bunu verərək müəyyən edən hansı bir nəzarət mexanizmi, ya bununla bu məsələlə bağlı bir məsul olan hansı bir rəsmi və ya qeyri-rəsmi bir təşkilat yoxdur. Çünki rəsmi olaraq qanunvericilikdə, yəni sivil bir ölkələrdə belə bir qanun var ki, bir məmur vəzifə təyin olunmamışdan əvvəl gəlirlə bağlı, mal mülk varlığına bağlı deklarasiya təqdim etməlidir. Yəni bizə bu təqdim olunurmu, olmurmu? Olmur. Ona görə də bunu demək çətindir. Ən kasıb adamlar. Ən kasıb adamlar rahat yatır ki, nə onun evini oğurlayacaqlar, nə bankını oğurlayacaqlar. Rahat yatır özü üçün. Az tapır, az yiyir, çox tapır, belə çox yiyir. Belə bir məmur tanıyırsınız, məsələn, bilə deyəsiniz ki, bax, bu adam Azərbaycanın ən varlı insanıdır. Məmur, hansı məmur deyir tanıyırsın ki, mən varlıyam? Hamısı varlıdır da. Ən varlı məmur kimdir? Bilmirəm. Maraqlanmış ümumiyyətlə? Yox, maraqlanmamışam, onların hesabatı yoxdur, bilmir. Ən varlı kimdir, onu bilmir. Ümumiyyətlə, sizcə Azərbaycanın məmurlar daha çox bizneslə məşğul olurlar, birisi bizneslə qanunla məşğul ola bilməzlər. Amma olurlar. Yəni buna səbəb nədir sizcə? Bilmirəm. Maraqlanmamışam belə. Maraqlı da deyil də sizə bir vətəndaş kimi. Kimdir? Nə bilim, valla mən heç birinin qulunu saymamışam axı. Allah kasıblara yetirsin. Sizcə Azərbaycanda ən varlı məmur kimdir? Oo, onlar çoxdurlar. Məsələn. Ən varlı. Deyərdim. Amma demərəm. Qorxursunuz deyə. Yox, qorxmuram. Hörmətim var. Məhəbbətim var, sevgim var. Kimə? Nə olsun ki, deyirlər adı çıxıb ki... Hörmətiz olmadığı məmur, pul, nə deyək, varlı məmurlar var? Var, əlbəttə. Həm də ki, bilmirəm, onlar mənim işim deyir, xayır. Varlıdırlar, o hökumətin problemidir, rəhbərliyin problemidir. Mən onsuz da onlara heç nə eləyə bilmərəm. Azərbaycanda hansı varlı məmurları tanıyırsan? Hansı varlı məmurları tanıyırsan? Heç biri. Heç biri. Səbəb nədir ki, girişmirsiniz? Sakitçilikdir səbəbi. Nə, qorxursunuz? Yox. Sakit yaşayıram da özümə görə, özümcə. Ya onların adını çəksəz sakitçilik niyə pozlar? Heç tanımıram ki, adlarını təkim, hansı məmur var? Nə bilim, tanımıram ki, hansını çəkim adını? Məmur tanımırsınız ümumiyyətlə Azərbaycanda?